Kuptalı, iki otaqlı ev istəyənlərin. Çox sayılı zənglərini nəzərə alaraq hazırda belə bir evdəyik. Hər vaxtınız xeyir olsun. Mas hazırda çəkilişimizi davam edirik. Yeni qonaq otağından başladıq. Mənzərəsi isə öz həyətinə baxdıq. Sistemi var, radiatorlar da quraşdırılıb. Tam işlək vəziyyətdədir. Gəlin keçək. Evin digər otağı ilə tanış olaq. Bu isə evin yataq otağıdır. Bunun da pəncərəsinin qarşısı açıqdır. Kombi və mətbəx mebeli evdə qalmaq şərti ilə qiyməti qeyd edim ki, 32 min manat təklif olunur qiymət. Zan üzərini hazırda görürsünüz. Aksesuarları quraşdırılıb. Yaşayışlı evdir. Və sonda evin mətbəx hissəsi. Mətbəxin də pəncərəsi öz həyətinə baxır. Dünkü bazar qiymətinə görə çox əla bir təklifdir. Kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.